Əziz dostlar, salam əziz izləyicilərim, xoş gəltdik sizi. E, bu gün mən sizə e, bizim Ersaq firmasının bütün öz təmizləmə vasitələri haqqında məlumat verəcəm. Bir-bir e, sıra sıra, yəni hansı məhsuldan sonra hansını istifadə etmək lazımdır, onu mən sizə bu dəqiqə videosunu çəkəcəm. Çünki e, xanımlar çox sual verirlər. Yəni ki, onlar üçün də maraqlıdır ki, hansı məhsulu birinci, hansı ürünü isə ikinci, üçüncü və yaxud da ki, digərlərini istifadə etmək lazımdır. E, aziz xanımlar. Bu ən birinci, yadımızda saxlayaq ki, ən birinci bizə yoxudan duran kimi lazımdır, üz yumaş jelidir. Bizim ersaq firmasından olmazın olması üz yumaş jelidir. Bu bizim üz yumaş jelimizdir. 200 millidir. 100 təmizləmə geli. Biz 100 təmizləmə geli deyirik. Endetöklərdə yüzləmə jelidir deyirlər. Gördüyünüz kimi 200 millidən ibarətdir. Tərkibi isə bunun aloe veradır. İndi qapağın açacam, içindəki olan aloe vera tərkibli məhsulu görəcəksiz, içinin məhlulunu. Deməli, tərkibi bunun xalılar nədir? Dul avro otudur, kək otudur. Kək otu da biz bildiyimiz kimi biz Azərbaycanda da bir tərkək otu hər yerdə var. Ada çayıdır, bir də ən möhtəşəm olan, yəni bütün bitkilərin şahı olan aloe veradır. Xanımlar, bununla dərinizi yuyanda özünüzün üst təbəqəsinin heç bir yağını aparmadan dərinizi tər təmiz eləyəcək. Yəni ki, sizin o ə, məsamələriniz varsa, yəni ara məsamələr varsa dərinizdə, üzünüzdə, yəni bəzi xanımlar həmişə şikayət edir ki, sifətimdə məsamələr çoxdur, onu heç necə düzəldə bilmirəm, müalicə edə bilmirəm. Bax, imman bu ə, üz təmizlənməcə ilə sizin dərinizdə olan məsamələri bir-birinə yaxınlaşdıracaq və biz bilirsiniz ki, dərimiz 5 qatdan ibarətdir və üz və bu üz deməli yumaş jeli dərimizin 5 katına qədər gedib çatır. Ə siz bəlkə də fikirləşirsiniz ki, bunu aldım, istifadə etdim 2 gündən sonra mütləq məs dərim düzəlməlidir, gözəlləşməlidir, həm dərim elastik, pürüzsüz olmalıdır. Əsla belə deyil. Ona görə ki, siz dərini müalicə etməlisiniz. Müalicə edəndən bir müddət sonra dəri də öz gözəlliyini, təravətini bərpa edir, gözəl olur, bətranətli olur. Yəni bunun tərkibində olan aloe vera sizin dərinizin altına qədər gedib çatır və qan dövranını artırır, məsamələri yaxınlaşdırır, elastik və pürüzsüz edir. Dollara totudur. Həmçinin adaçayında yenə necə içiriksə, çay şəklində o cürdə adaçayı tərkibində olduğuna görə bunun bizim dərimizə çox böyük effekt verir. Bunu dərimizə demək biz yerdən də necə istifadə etmək lazımdır. Açılır və noxud boyda əlinizin üzərinə tökürsüz əndə ovcuna tökürsüz. İndi mən bunu sizə göstərəcəyəm, açıb, yəni açılıb ə, nə vəziyyətdədir. Bunu mən özümündə istifadə etmişəm. Yəni baxın, ə, necə bu, ə, yəni burdan baxırsız xanımlar, necə tökülür, görürsüz. Tərkibi aloe veradır. Təhr təmiz, gözəl. Rəsmən elə belə baldır da, bal kimi tökülür. Bax bu cürə çox gözəl bir məhsuldur. İnandırım sizə xanımlar, ə, mən bunu istifadə edəndə, yəni səhər, axşam gündə 2 dəfə biz mən bunu mən və qızım üzümüzü yuyanda bununla ə, o qədər dərimiz körpə uşağın dərisi kimi olur, gözəl olur, yəni yumşaq olur, parıltılı olur ə bu, bəzi xanımlar var, dəriləri həssasdır, dəriləri çox vaxt yanma olur, dərilərində acıxma olur dərilərində. Bax, immunoy bu aloe vera gəli, yəni ki, üz yuma gəli həmin dərilərə çox böyük kömək eləyir. Asnovoy əsasən bizim ə, bu üz yumaşı elə bütün normal dərilərə, normal üzlərə gedir. Amma asnovo yağlı dərilərə, yağlı üzlərə, daha çox akneli üzlərə daha çox təsir edir.